Çünki bu da potensiala üstünlük verilir. Nə mənada? Yəni ki, hər bir kəsin üzərində dayanılır, üstündən keçilmir. Adım Tərxan İsmailzadə, 28 yaşım var, hüquqşünas kimi fəaliyyət göstərirəm. Bu ilin əvvəlində birdən bir ad günümə az qalmışdı, birdən Saqanda qabağıma çıxdı. Orada görəndə mayağımı çəkdi, çünki əvvəl mən teatr tamaşalarında bir neçə həmkarımla bir yerdə iştirak eləmişdim. Amma sahənin dərinlikləri maraqlı idi mənə. Əslində mən Zavar müəllimlə görüşü daha çox xatırlayıram, nəinki akademiyada ilk günümü, çünki onda biraz fikirlərim dağınıq idi, biraz tərəddüdlərim var idi, bəlkə də çoxunda da yəqin ki olur. Gəlmişdim, hələ kəşf eləməyə çalışırdım. Bir müxtəlif tanımadığım insanlar var idi. Diyaloqla bağlı ilkin bir neçə məşqlər oldu və Zavar müəllimdə ilkin fikirlərini, ümumiyyətlə, buradakı sistem barədə ilkin məsələlər, məlumatları çatdırdı. Marağımı çəkdi, daha sonra digər aktor məşqələri elədi, amma hər bir halda yəni mən tam belə düzdür, özümü mümkün qədər adaptə olmağa çalışırdım, özümü təmkinli göstərməyə çalışırdım, necə şən göstərməyə çalışırdım, həmişə olduğum kimi yəni. Amma hər bir halda içində kiçik bir tərəddüd var idi ki, görəsən bunun davamı necədir, yəni burada nələr baş verir belə. Burada ən birinci mən Zavar müəllimlə görüşdə hiss eləmişdim ki, burada potensiallara üstünlük verilir. Nə mənada? Yəni ki, hər bir kəsin üzərində dayanılır, üstündən keçilmir. Proses boyunca mən də artıq burada digər qrupdaşlarımla bir yerdə də çox işmişdim. Yəni burada demək olar hər şey var idi. Mən əvvəl bura texniki yanaşdım, amma sonra gördüm ki, burada məsələn idman da var. Hər gün hər məşqlərimiz idmanla başlayır. Psixologiya da var, ana dilinin inkişafı var. Yəni hər şey var idi, çox tərəfli idi. Və buna görə də gəldim ki, yanılmamışam buranı seçməkdə. Və daha sonra Zavar müəllim deyəndə ki, bəs səndə digər potensial da görür, məni ssenari kursuna gəlməyi məsləhət gördü. Və burada da bir daha anladım ki, yəni ötəri keçmir heç bir kəsin üzərindən. Bütün potensialı olan və özündə yəni bu potensialı bastırmaq istəməyən, özünü sübut etməyə çalışan və yaxud şəxsiyyət kimi yetişməyə çalışan, içində daim sənət hissi, sənət sevgisi olan hər kəsi gəlib buranı sınamağa çağırıram. İnanıram ki, peşman olmayacaqsınız. Gəlin, sınayın.